Karşı taraftan da görünüşü budur. Keçək o taraftan da görsədək. Baxın, yəqin ki avtomobil həvəskarları, Mercedes həvəskarları bilər nədən gedir söhbət. Bu avtomobilin bu hissələrinə baxın. Bu Mercedes'in ili 2011. Ford birinci çektiğim avtomobil Ford Mondero'dur. 100 kilometre ne kadar bunlar sərfiyyatı var. Allah'ın salamı olsun herkese. Esasen de avtomobil həvəskarları ekrana yakın eləşin. Bu günlerim Köln şehrinden size maraqlı avtomobillerin çekilişini etmək istəyirəm. Bugünkü çekilişimizde BMW X1, BMW X3, gördüğümüz bu Ford Mondero ve içeri girerken burada arkada 190'lık Mercedes'i gördüm. Tabii ki onu aparmak şansımız yoktu buradan. Onun Azerbaycan'a kesme şansı olmasa bile, yani doğrudan da çok az kilometraj olmuş. Biz size bir Mercedes 190'lığı çekip göstermek istedim. Doğrudan da her şey için maraqlı olar. Yani Mercedes azarkeşleri için deyirəm, o maşın azarkeşleri için deyirəm. Herkes için dedik de. Buranın adresi de Köln şehri gedir. Köln şehri, Köln şehrinin hansı ünvanda yerleştiği de burada, indi mən bu adresi koyuram. Buradan siz istediğiniz vaxtı, eğer hansısa bir avtomobil hoşunuza gelirse, buranın sahibine birbaşa telefon açıp soruşa bilirsiniz. Avtomobilin bəzi, yani məlumat vermediğim hissələr haqqında və məlumat vermediğim hansısa bir suallar, hansısa suallar sizi maraqlandırırsa, mənimlə deyil, birbaşa avtomobil salonunun sahibi ilə əlaqə saxlaya bilərsiniz. Sahibi türkdür, dilimizi də çox gözəl başa düşür. Yəni dilimiz də birdir, türk dili, Azərbaycan dili, bunlar ikisi eyni dildir, qardaş dövlətik. Dilimiz də eyni dildir. Yəni birbaşa özünüz əlaqə saxlaya bilərsiniz. Ona görə vaxt itirmədən keçək videomuza, görək qarşıda bizi hansı avtomobillər gözləyir. Yeri gəlmişkən, ola bilər səslə bağlı hansısa bir problem yarana bilər. Havada biraz küləklikdir, yolun kənarıdır. Ona göre de ses efektine göre bir balaca üzülü sayın. Helalik, biz videomuza devam edirik. İndi ise vaxt itirmədən keçək videomuza. Getdik. Başlayaq bu ağ rəngdə olan Ford Mondero avtomobilindən. Görkəmi çok yaxşıdır. Buranı mən sizə göstereyim. Bu ağaçların altında olduğuna göre olabilsin ki, yani üzerinde toz falan, ne bileyim, yarpaq, böyle şeyler olabilir, ama oradan necə görsendiğini deyə bilmərəm. Çok güzel, çok effektli görsənir buradan. Yani üzerinde bir cızıq deyilən belə bir şey yoxdur. İndi keçək avtomobilin nəyə qadir olmasına. Deməli, ili 2009-cu il, 9-cu ay 2009-cu il dizeldir. 284.500 kilometr gedib, 116 at gücü, deməli 2 motor. 2 motor dizeldir bu. Euro 4'dü, ayrı maşında nə qaldı? Əsas olan 4.990 euroda qiymətidir. Buradakı qiymətlər ola bilsin, yəni son qiymət deyil. Yani danış burada, yani belə deyək də bazar var, yani danışırsan, yani biraz aşağı alabilirsen. Maşının arkadan da görünüşünü göstereyim. Bu maşının arkadan görünüşüdür. Maşının sahibi, yani buranın sahibi burada olmadığına görə biz bunun içerisine baka bilmirik. Görünüş olarak güzel. Kimi maraqlandırırsa birbaşa əlaqə saxlaya bilər. Keçək indi X1 avtomobiline. Bu BMW X1 avtomobilidir. Bunun öncə görünüşünü çəkim.
Baxaq görək bunun qapısı açıqdır mı? Təkərlər yeni. Qapıları bağlıdır. İndi isə gələk görək bunun nəyi var, nəyi yox və neçədir. Deməli bu da 2009-cu il, 10-cu ay 2009-cu il dizeldir. 265 min probektidir bunun. Yürüşüdür. 265 min. Sonra bunun sonra rəyi var. 2023-ə qədər bunun texniki baxışdan keçib. Yəni hazırdır. Euro 4-dür. Sonra motoru 2 motordur. 2 motor dizeldir. At gücü 177 at gücü var. Sonra BMW nədir bu? X1 S-Drive 20D. Yəni belə bir şeydir. Qiyməti də 8350 euro. Yəni buna cip demək olar, yoxsa yox. Onlar da olmazdı. Belə deyək. İndi isə gedək bu X1 idi. İndi X3-ün yanına. Bu da BMW X3. Bunun arxasını biraz çətinlik çəkirəm arxasını çəkməyə, amma qoy bir yoxlayım. Arxa tərəfdən görünüşüdür. Amma hündür maşındır bu. BMW X3. Çox sağlam görünüşü var, çox. Haracan desən. İçərisini görmək şansımız var mı? İçərisi dəri salondur, dəri. Rəngi də nə bilim, bizdən buna kərpiz rəngi deyirlər. Gəldik bura. Deməli, ikinci əldir. 2012-ci il. 2012-ci ildir. Dizeldir. 2 motor dizeldir. 2 motor dizel. 184 at gücündə. Euro 5'dir. Qiyməti 14.590 euro. Yenə dediyim kimi bu qiymətdən də danışıb qiymətləri aşağı salmaq mümkündür. Əgər kimsə istəyərsə, hansı maşınsa kimsə almaq istəyərsə, oradan birbaşa sahibi ilə əlaqə saxlaya bilər. Nömrə qoymuşam videonun başlığında. Bu nədir? Bu da Porsche. Yəni burada maşınlar, fərqli-fərqli maşınlar çoxdur. Mercedes var. Bu da Mercedes. Yəni çoxdur, maşınlar çoxdur burada. Ümumiyyətlə burada görsənir. Sahibi bir daha təkrar eləyirəm. Sahibi türkdür. Bu nədir? Ford Fiesta. Mercedes-dir. Bir dənə burada Ford Fiesta maşını var. Bunun ili 2017-ci ildir. Qiymətinə baxaq bunun. Motoru nədir? Qiyməti nədir? 2017-ci il benzindir. Motor, qoyuyorum, harada yazılıb bunun? Neçə motordur bu? Motoru harada yazılıb bunun? Bu nədir? Bir motor yazılıb. Bir motordur bu yəni. 998 kub. Yoxsa 1998. Nə bilim, özünüz orada ayırt eləyərsən, amma mən deyəsəm bu bir motordur deyəsəm. 101 at gücü var bunun. Euro 6'dır. 130 bin probektədir bu. 2017-ci ildir. Qiyməti 9650 euro. Bu BMW-lərin mən yürüşünü deməmişdim. Qoy deyim. Deməli yürüşü 265 min. Bunun yürüşüdür. Amma deyəsən demişdim. Səhv eləmirəmsə. Bu X birincidir. X3-ün də 183 mində X3-ün BMW X3-ün yürüşüdür. Yəni kilometrajı çox azdır. Yaxşıdır. Bu maşınlar üçün yaxşıdır. Gəldik bu canavara. Görək bu canavarda nə canavardır. Fikir verin.
Baxın, yəqin ki avtomobil həvəskarları, Mercedes həvəskarları bilər nədən gedir söhbət. Bu avtomobilin bu hissələrinə baxın. Bu hissələrinə baxın avtomobilin hansı şəkildədir, yəni sanki bir xətkeş kimi. Va va va. Bu 190'lıqdır. Bunu arxadan da göstərim. Fikir ver, nə stopunda da fərqi var. Elə bil o mən gördüyüm stoplardan deyil bu. Eyni stopdur amma sanki nə bilim, karopka deyil bu, karopka, spişka karopkası. Ya Allah, bağlıdır. Açıq olsaydı yaxşı olardı. Bunun qiyməti də baha olar. Çünki belə yerlərdə bu belə avtomobillərin üstünlüyü çoxdur. Məni maraqlandıran bu hissələrdir. Bu hissələr. Bax, bax, bu qıraqdan gedən kantı ki var. Deməli, Mercedes Benz 190. Birinci əldir. Fikir ver, nə cəmat. Ay millət. Bu nədir belə? Dəhşət. Birinci əl 1989-cu ilin maşınıdır, amma birinci əldir, birinci əl. Yəni, görün, nə deməkdir bu? Yəni, bir insanda olub. 156.000 probekti var bunun, yürüşü 156.000, 118 at gücündə. Dəhşətdir, dəhşət. İki motordur. İki motor, benzin. Qiymətin də nə idi bu? 6.990. Mən bu avtomobilləri çəkərkən unutduğum bir şey var, yəni vacib olan məsələlərdən biridir. Hər kəsi maraqlandıran 100 kilometrəyə nə qədər bunların sərfiyyatı var. O sərfiyyatı mən indi deyim sizə, başlayaq bu Ford, birinci çəkdiyim avtomobil Ford Mondero'dan. 100 kilometrə nə qədər bunlar sərfiyyatı var. Deməli 100 kilometrə bunlar dizeldir bu. 2 motor dizel, 5.9, 7.6 və 4.9 litr 100 kilometrə. Yəni bunun 3 şəkildə deyilir ki, yəni bunun şəhər içi var, kənarda sürülməsi var. Yəni 3 formada yazılır. Sonra X1-ə gedək. X1-də nə idi? X1 avtomobilində isə hər 100 kilometrə bunun dizel sərfiyyatı 5.3, 6.4 və 4.7 litrdir hər 100 kilometrəyə X1-də, yəni 2 motor sərfiyyatı budur. X3-ə baxaq. Bu da 2012-ci il model, yenə yenidən bir də təkrar edeyim. Dizel, 2 motor dizeldir. Bunun deməli dizel sərfiyyatı 100 kilometr, hər 100 kilometrə 5.6, 6.7 və 5 litrdir hər 100 kilometrə dizel sərfiyyatı bu avtomobil. Bu Mercedes'in ili 2011 modeldir. Dizel. Bu da arxa tərəfdən görünüşüdür. Qiyməti 11.500 evrodur. Sonra bu BMW Sportdur. Arxasına yazılıb Sport. Çox gözəl bir görünüşü var, xarici görünüşü. Daxili görünüşündən xəbərim yoxdur, çünki qapısı yəqin ki bağlıdır. Qoy bir yoxlayaq. Bəli, qapısı bağlıdır. Diskləri bu. Təkərləri də demək olar ki yenidir. Sonra panoraması var. Bu avtomobilin ili haqqında, qiyməti haqqında məlumatım yoxdur, amma zəng vurub özünüz soruşa bilərsiniz. Çünki üzərində kağız falan heç nə yoxdur.
Bu da bunun lüku. Lüku da var. Bu da Mercedes Vito. Arka kabak radarları var. Arka karşı radarı var. 800 tekel bir. Dəri salondur. Yəqin ki görsənir. Dəri salondur. Qarşı tərəfdən də görsədək. Qarşı tərəfdən də görünüşü budur. Keçək o tərəfdən də görsədək. Qatlanan güzgüləri də var. Mən ola bilər ki səhv eləyərəm. Bu Vito olmaz. Ola bilər ki bu Viano ola bilər. Diqqətimi bir şey də çəkdi. Bunun üst tərəfində bilmirəm göstərə bilirəm yoxsa yox. Belə lüku da var. Bunun üstündə lüku da var. Bəlkə də ola bilsin ki, bu Viano'dur. Çox güman ki, yan tərəfinə də V6 yazılıb. Belə bir şey. Bu avtomobillər, bu indi çəkdiyim avtomobillər başqa salondadır. Bu arxada, indi orada göstərərəm. O telefon nömrəsi ilə burada əlaqə saxlayıb bu maşınlar haqqında. Hansı ki, qiymətini bilmədiyimiz avtomobillər haqqında məlumat öyrənə bilərsiniz. Burada telefon nömrəsi qeyd olunur. Bunun da sahibi türkdür. Və ya orada yazılan kimi, deməli, Google-da yazırsınız. Yazılıb orada. Aero Automobil, belə yazırsınız. Amma öncədən www yazırsınız. www.aeroautomobil yazırsınız. Bax, bura çıxır, buradakı bu avtomobillərə, gördüyünüz bütün bu avtomobillərə özünüz şəxsən bir-bir baxa bilərsiniz. Məsələn, belə bir böyük bir maşın da var. Bu Volkswagen markasıdır. Hündür maşındır. Bunun haqqında da məlumatım yoxdur. Yəni, üzərində kağız varmı bunun? Yoxdur. Amma ili yenidir, bu yeni modelə oxşuyur. Təkərləri təzə. Özü də gözəl, çox gözəldir. Yəni uzunlardandır, təzə maşındır. Əgər bu avtosalondan maşın almaq istəyirsinizsə, yəni mən sizə dəstək ola bilərəm o nöqtəyə nəzərdən ki, sahibi ilə danışıb qiymətində sizə münasib qiymətlə danışa bilərəm. Belə deyək. Bu gördüyümüz bu maşınların üzərində heç birisinin üzərində qiymətlər yazılmayıb. Ona görə sizə də bunlar haqqında məlumat verə bilmirəm. O telefon nömrəsi ilə və yaxud da o sayta girib o saytda maraqlana bilərsiniz. Bak, gördüyünüz bu gözəl ağ rəngdə olan Mercedes. Lüku da var. Çox güman ki, bunu 2-2 motor deyil. Çünki bu kuza biraz böyük kuzadır. Yəqin ki, biraz bu, bəli, 3-5-dir bu. Motor 3-5 motordur. S-Class var burada. Ya, avtomobillər çoxdur burada. BMW-lər çoxdur. Nəsə, əziz yoldaşlar, özünüzə yaxşı baxın. Allah izin verirsə, növbəti videoda görüşənə qədər. Hələlik, Allah amanında, hava da qaralır, biz də mütləq getməliyik. Özünüzə yaxşı baxın. Range Rover həvəskarları üçün belə bir sport Range Rover var. Bunun qiyməti üstündə yazılmıyor. Bunun disklərinə falanına çox gözəl bir vəziyyətdədir. Qarşı tərəfdən də göstərək. Amma kim üçün maraqlıdırsa, içi də qara rəng dəri salondur. Kimi maraqlandırırsa, telefon açıb sahibi ilə maraqlana bilər. Burada bizim Azərbaycanlı bir qardaşımız var. Burada işləyir. Amma satışla falanla məşğul olmadığı üçün çox vaxt, yəni
hər şeyin qiymətini dəqiq bilmir. Amma burada işlədiyi üçün, burada yaşadığı üçün yəqin ki çox şeylərdən xəbərdardır. Bir sualımız olacaq qardaş, bir sualımız var. Deməli, bizdə görsən ki Azərbaycanda insanlar, yəni bəzən görsən deyirlər 200 250 300 min 400 min 70 avtomobillərə deyirlər çox yəni işlənib. Yəni burada o çox mu sayılır yoxsa nədir? Əvvəla hamınızı salamlayıram. Sualınız çox gözəl sualdır. Sualınıza cavab olaraq demək istəyirəm ki, burada avtomobillərin kilometrajlarına ona görə ki, burada olan avtomobillərin gedişi bunların özünə maraqlıdır. Çünki burada avtomobillərin gedişi 200-dən 220-dən artıq olduğu üçün kilometrləri artıq olduğu üçün bunların da vergiləri yüksək olduğu üçün bunlar üçün problemli olur. Amma bizdə bunun heç bir şey yoxdur, yəni bir önəmi yoxdur. Avtomobillər özləri həm içdən, həm xaricdən görkəmi çox gözəl olduğu üçün çox və rahat, qiymət səhifiyyətli. Ola bilər ki, avtomobillərin kilometrajları biraz yüksək olsun. Yəni belə şeylərə fikir vermək lazım deyil. Lazım deyil. Sadəcə bunlar... Bu əgər avtomobil gözəl işləyirsə, yəni... Əsas mühərikdir, əsas yəni, o, avtomobillərin. Yəni mən belə başa düşdüm ki, burada yüksək kilometraj, yəni Almaniyada vergilərin çox olması ilə bağlı bəli, burada çox sayılır. Rüşvət, yəni şey çox verilir, rüşvət. Bizə burada ştoya deyilir ona. Rüşvət. Rüşvət yox. Rüşvət. Ştoya deyilir biz ona. Şeyin nə gedir? Hələ vergisi. Vergi, bəli, bəli, bəli. Çox vergisi. Vergisi çox olduğu üçün bunlar ona çox fikir, diqqət verirlər. Hə. Çox sağ ol, əziz qardaş. Allah səndən razı olsun. Yeri gəlmişkən bizim həm yerlimiz də düşmək istəmədi, kameraya düşmək istəmədi, görünmək istəmədi kamerada. Bu da normaldır. Hər kəsin yəni bir fikri var. Biz də o fikrə də hörmətlə yanaşırıq. Çox sağ olsun verdiyi ən az da olsa məlumat. Yəni, ola bilsin ki, insanların çoxsu bu məlumatdan xəbərdardır, eləsi var ki, yox. Yaxından tanışıqda saxlanırlar. İnşallah, inşallah. Amma deyirsiniz ki, yəni bu insanlar birbaşa bura telefon zəngi ilə gəlsə, siz burada onlara yardımcı ola bilərsiniz. Əlbəttə ki. Yəni burada türklərin yeridir, siz birbaşa əlaqə saxlayarsınız, bu da burada işçidir, sizə də burada bu yardımcı olar inşallah. Davam eləyək.